Ermənistanla Azərbaycan arasında son nəticədə sülh müqaviləsinə çevriləcək sənədlər hazırlanır. Bunu erməni politexnoloq Vigen Akopyan deyib. Onun sözlərinə görə deputat Andranik Köçəryan da sülh müqaviləsi ilə bağlı danışıqlara başlamaq niyyətini açıqlayıb. Politexnoloq bildirib ki, söhbət əvvəlki danışıqlar zamanı şifahi formada müzakirə olunan və sonuncunun sülh müqaviləsi olacağı bəzi ilkin razılaşmalardan gedir. İlham Əliyev vaxtaşırı bir çox müqavilə açıqlayır. Nəticə itibarilə, indi o sülh müqaviləsindən danışaraq, kartlarını açaraq katalizator rolunu oynayır və prosesi sürətləndirməyə çalışır. Bəzi razılaşmaların icrasını sürətləndirməyə çalışan bəzi maraqlı geosiyasi mərkəzlər də Əliyevin əlini gücləndirir. Eyni zamanda Ermənistan cəmiyyəti müqaviləni nəinki azərbaycanlılardan ya da üçüncü ölkələrdən olan mənbələrdən deyil, müxalifət dairələrindən də öyrənir. Məsələn, müxalifət demarkasiya və delimitasiya haqqında saziş layihəsini ortaya çıxardı. Bundan sonra Paşinyan belə bir sənədin olduğunu etiraf etməyə məcbur oldu. Hətta bunun erməni maraqlarına uyğun sənəd olduğunu və onu imzalamağa hazır olduğunu da söylədi deyə Akopyan əlavə edib.